Əlilliyin qiymətləndirilməsi barədə şəffaflığı təmin etmək məqsədi ilə tibb müəssisələrində araşdırma aparılıb. Bu barədə Muğan televiziyasına icbari tibbi sığorta üzrə dövlət agentliyindən məlumat verilib. Bildirilib ki, əlilliyin qiymətləndirilməsi sahəsində şəffaflığın təmin edilməsi və göstərilən xidmətlərin keyfiyyətinin artılması istiqamətində agentlik tərəfindən davamlı işlər görülür. 2021-ci ilin ilk 6 ayı ərzində tibbi sosial ekspertiza müayinəsinə göndərişlər vermək hüququ olan təbibin tabeliyindəki dövlət tibb müəssisələrində agentlik öz səlahiyyətləri çərçivəsində daxili yoxlamalar aparıb. Nəticədə 1. Baş həkim, 3 direktor və həkim məsləhət komissiyalarının 12 üzvü vəzifələrinin icrası zamanı yol verdikləri bir sıra ciddi nöqsanlar, əlillik dərəcələrinin müəyyən edilməsi zamanı qanun pozuntuları səbəbiylə tutduqları vəzifədən azad edilib. Qeyd edək ki, agentlik tədbirin tabeliyindəki dövlət tibb müəssisələrinə müraciət etmiş şəxslərin əmək qabiliyyətinin müvəqqəti və ya tam itirilməsinin ekspertizasının aparılması, tibbi və əmlak reabilitasiyası məsələlərinin təşkili, həmçinin tibbi sosial ekspert komissiyalarına göndərişlərin düzgün verilməsi məqsədi ilə həkim məsləhət komissiyalarının fəaliyyətinə nəzarət edir. Əlilliyin qiymətləndirilməsində operativliyi təmin etmək, vətəndaş məmnunluğunu artırmaq, bu sahədə işin keyfiyyətini yüksəltmək, Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin Tibbi Sosial Ekspert Komissiyasına göndərişlərin verilməsi prosesini tənzimləmək məqsədi ilə agentlik tərəfindən mütəmadi olaraq tədbirlər görülür. İsmail Dadaşov, Rüfət Əzizov, Muğan TV.